Məncə adı insanlar üçün heç nə dəyişməyəcək. Çünki nə fərqi var 100 manat, 200 manat, yəni o heç nə dəyişmir. Ondan sonra maaşı, cəmatın maaşını qaldırsalar daha yaxşı olar. O 200 manatla, 100 manatla, 1 manatla da versələr heç bir fərqi yoxdur, heç bir fərqi, heç nə dəyişmir. Amma vəziyyət belə pisdir ki, yəni 200 manat özü üçün eləyiblər, özləri üçün eləyiblər ki, cibində daşımağı daha asan olsun. Məncə dəyişən bir şey olmayacaq. Bizim üçün heç nə dəyişməyəcək. Dəyişsə başqa adamlar üçün dəyişəcək. Bizim üçün fərqi yoxdur yəni. Dəyişən bir şey olmayacaq. Əsas odur maaşlar qalxsın, maaşlar yüksək olsun, insanlar narazı olmasın. Məvliyyə nə xəbər verir? Ondan sonra haqsızlıqlar olmasın, rüşvətlər olmasın, bunlar qalxsın, bunlar dəyişsin. Pul dəyişdi nə olacaq, dəyişmədi nə dəyişəcək ki? Əsas məsələ bunlardır ki, cəmat narazı qalmasın, razı qalsın. 250 manat, 300 manat maaş alan insanlar necə dolansın bir ay ərzində? Yəni, əsas budur mənim üçün fərqi eləyən. Bizim üçün nə dəyişiriz ya, heç nə? Dəyişiləsi bir şey yox. Sizə nə baş verəcək? Valla, mən nə deyim, şofer adamam mən. Nə baş verə biləcək? 200 manatla ya mənim puluma gələcək, mənim cibimə gəlib getsə bir şey girən deyək o 200 manatdan. Heç bir şey. Yaxşı olsun, 200 manat olsun, cəmaatın taksilər üçün yaxşı olsun, neysə. Neysə taksilər üçün yox, elə bu insanlar üçün yaxşı olsun, Azərbaycan xalqı üçün. Mənim üçün heç nə dəyişməyəcək. Mən onu verirəm ki, 100 manat, əvvəl 100 manat heç nə dəyişmədisə də 200 manat heç nə dəyişməyəcək. Belə baxıram ki, heç nə dəyişilməyib üzərindəki rəsimdən nəticələnərək. İnternetdə də bir çox yerdə yayıldığı kimi rəsim zədən şəkil olsaydı daha yaxşı olar məncə, həm də izinliyin tərəfindən. Bəs sizin həyatınıza bir təsir ola bilərmi? Məncə, heç bir təsir olmayacaq. Yəni, dollar qalxmağa davam edir, ona görə də bizim üçün heç bir fərq yoxdur. Heç bir şey gözləmirəm. Qul qulu deyəni ki, 2 dənə 100 oldu, ya 1 dənə 200 manat oldu, fərq yoxdur. Valla aslında hani bizim için bizim gibi insanların bu konuda pek bir hani düşüncesi olamaz. Çünkü bizim için hani 200'lük de 200'dür. Bir 200 de zaten 200'dür. Hayır hayır, para değer değerini kaybediyor demektir 200'lük çıkarsa. O açıdan da bakabilirsin. 200'lük çıkarsa para değerini kaybediyor demektir. O da burası için iyi bir şey değildir. Bence bir an önce sıfırı atıp 100 manatı bile aşağı indirmeleri lazım. Tabii devalüasyon olabilir. Yani 200 manatın çıkıyor olmuş olması bu devlet ve millet için iyi bir şey değil yani. 200-500 TL'leri gelip bile çıkanaza manat olacak içine. Bunlar için neyse değişilmez. Gözlemleriniz nerede? Yakşı olar inşallah. Mənim üçün 200 manat adi plastik nasa olduğu kimi məncə heç bir şey dəyişməyəcək. Yəni sadəcə olaraq pul toplusu olacaq. Yəni bir summanı, yəni 100-200 eləyir. O pulu bıraxsalar. O pulu bıraxsalar hesab verərəm də. Heç bir gözləntim yoxdur. Yəni ki 2 dənə 100 manatı birləşdirsən mən sizə eyni şeydir 200 manat qoyub fərqi yoxdur. Mənfi tərəfi məncə yoxdur. Mən çox optimist adamam. Məncə daha yaxşıdır, əlverişlidir. Həm pul sayı, dövriyyəsinə görə daha da pullar artır.